Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle Keçmişin Evdarlıq kitabındaki sorğuqalı reseptini paylaşıram. Başlayaq hazırlama qaydasına. Əvvəl 100 qram ilıqdan biraz isti suya 1 çay qaşığı şəkər tozu 20 qram yaş maya əlavə edib mayanın aktivləşməsini gözləyirəm. Yoğurma qabına 700 qram un, üzərindən 1 çay qaşığı duz əlavə edib qarışdırıb, sonra üzərinə 30 qram kərə yağı, hazır olan mayanı, bir də 250 ml ilıqdan biraz isti su əlavə edib xəmir hazırlayıram. Bu xəmirdə opsiya olaraq 350 ml sudan istifadə olunur. Mən 100 ml-ində mayanı əritdim, yerdə qalanını da az-az əlavə edib xəmir hazırladım. Şəkər bura xəmiri kimi biraz bərk xəmir alınır. Xəmirin üzərini örtüb 1 saat isti yerdə gözlədirəm. İçliyi üçün qabın içərisinə 3 yemək qaşığı kərə yağı, 1 ədəd yumurta ağı əlavə edib çırpıram. Yumurta ağı otaq havasında isinmiş olmalıdır ki, yağı dondurmasın. Üzərinə ədviyyatları 1 çay qaşığı da duz əlavə edib qarışdırıram. Sadəcə duz əlavə etdiyim videoya düşməyib. Ədviyyatlar yaxşı qarışdıqdan sonra üzərinə 100 qram un əlavə edib ovuntu halına gətirirəm. Hazır olan ovuntu bu şəkildə alınmalıdır. Qatlar üçün 250 qram kərə yağı götürmüşəm. Xəmir də hazır oldu. Hazır olan xəmiri süfrənin üzərinə boşaldıb 140 qramlıq kündələrə ayırıram. Reseptdə 8 ya da ki 12 kündəyə ayırmaq lazım idi. Mən 8 kündəyə ayırdım. Kəsdiyim xəmirləri yumurlayıb taxtanın üzərinə yığıb, sonra üzərlərini örtüb 10 dəqiqə qədər də gözlədikdən sonra süfrənin üzərində yayıram. Yağ donmasın deyə ağ qaba qaynar su əlavə edib, üzərinə yağ qabını yerləşdirmişəm. Yağdan 3-4 yemək qaşığı xəmirin üzərinə əlavə edib hər tərəfinə çəkirəm. Digər yuxaları da yayıb, hamısını bir-birinin üzərinə yağlayıb yığıram. Yəni 8 ədəd yuxanın hamısını yağlayıb yığıram. Bütün xəmirləri yaydım. Başlayıram qoğalları hazırlamağa. Bütün xəmirləri kəsdim. Kəsdiyim xəmirdən bir dənəsini əlimin içərisində kəsik hissəsini içəri doğru çevirib, içərisində çökək açıb, hazırladığım içlikdən 2 çay qaşığı qədər yerləşdirib büküb, qoqal forması verirəm.
Bütün qovalları hazırlayıb kağızın üzərinə düzdüm. Üzərlərinə yumurta sarısı çəkib. Çörək otu da səpdikdən sonra əvvəlcədən 180 dərəcə qızdırdığım sobada bişirirəm. Qoqal xəmirini gözlətmirəm. Gözlətdikdə çox şişib, qatları yaxşı bilinmir. Ona görə də hazırlayan kimi bişirirəm. Gördüyünüz kimi belə xırçıltılı ələ götürdükdə səpələnən çox gözəl bir qoqal alındı. İçliyi də başqa bir dadlı ləzzətlidir. İnanın ki, hazırlasanız peşman olmazsınız. Bugünkü videom bu qədər. Hələlik sağ olun, sağlıqlı qalın.